Qarşımıza çıxır çox əngəl, söz demək istəyir, basır səbrini, ana dünyasını öyrən, sonra gəl. Boğmasın qəlbimi şübhələr, şəklər, beynimdə belə bir fikir qızınır. Anamın çinində qolan mələhləri Allahın yanında savaş qazanır. Anam, candan, qandan yorulmasaydıq, içində nə alov, nə od olardı. Ananın bəhrindən yorulmasaydı, babaşlarım, o insan olmazdı, robot olardı, robot olardı. Bilirsən günətə kimdir, əzizim? Onlardan oxudun, atadan oxudun. Sən atasız olandan soruşur. Çərpə yaşından boynunu büçür, vay babaş mən, hər şeyə tam arzıq qalandan sonra şunasın. Əlinə bilim yaş parçar giyəndə, taxtımı diçər, məlbət yeyəndə, ata deyəndə gözləri bulu təhk olandan sonra nə gözəl məclisi ilahi, nə gözəl məclisi. Əslində qaranda bizim bir qədər şüphülü görürlərimiz, təhkən arasında dəxtiləcək, bir qədər sürəkli görürlərimiz, sizin bizə olan diqqətimizin, bizə diqqətləri təhkən.
Allah verləsin söz adamlarını, söz insanlarını bir daha verləsin. Namı gözəl məclisdə bir daha gözəl insanlarımız əliyər mənim görəm, cürsü cəhkəbəmini görəm. Həm bir məcan sağlı, bəhələndiyimiz sözlərini dönə bir noxudumuz insanlardır, şəhərlərimizin. Var olsun, var demiş. Deməli, bizim Rusiyada yaşayan qardaşlarımızın adı çəkildi. Mənim bir şiirim yadıma düşdü. Deməli, üzr istəyirəm büyüklərimizdən evladımı mağazına yola sallam ki, get çörək alacaqsın. O çörək alıb gətirdə, mən bir yerdə belə bir fikir qızınır, belə bir fikirləşirəm ki, özümənim. Deməli, bu uşaq gedib çörək alıb gətirəcək. Bizim çörək aldığımız köşklər, mağazinlər, yerlər, bizim çörək qazandığımız yerlər.